Amerika Birleşmiş Ştatlarının dövlət katibi Blinkenin Azərbaycan prezidenti İlham Əliyevə zəng edərək azadlığa dəstək haqqına 907-ci düzəlişi bu ildə müvəqqəti dondurması və ölkəmizə hərbi yardımı davam etdirməsi Ermənistanda çaxnaşmaya səbəb olub. Bu xəbər xüsusilə də erməni lobbisində sözün əsil mənasında soyuq duş effekti yaradıb. Onlara elə gəlirdi ki, əgər Biden soyqırım açıqlaması veribsə, Azərbaycan və Türkiyə əleyhinə düşmənçilik siyasətini davam etdirməli. Amma Amerikadan anlayırlar ki, Türkiyə və Azərbaycan bölgənin aparıcı dövlətlərdir, əhalisi də böyük. Bu ölkələrlə əməkdaşlıq etmək zəruridir. Ona görə sonra reallığı qəbul etdi. Bəli, biz istəyərdik ki, ümumiyyətlə bu düzəliş ləğv olunsun, çünki ədalətsiz düzəlişdir. Ancaq Konqres mühafizəkardır, erməni pərəstlər orada çoxdur, bunu reallaşdırmaq çətindir. Amma heç olmasa dondurulması belə bizim üçün kifayət edir. Politolog İlyas Hüseynov hesab edir ki, rəsmi İrəvan belə bir addım atmaqla Amerika Birləşmiş Ştatları ilə münasibətlərinə ciddi zərbə vura bilər. Agresiv retorikaya sadiq qalan revanşist qüvvələr, millətçilər bu hüquqi qüvvənin dayandırılması ilə bağlı, eyni zamanda ABŞ-ın Azərbaycana yardımını özündə ehtiva edən addımların atılmasını tamamilə pisləyirlər və Amerika Birləşmiş Ştatlarında da olan erməni lobbisi bu istiqamətdə fəal siyasət yürüdür və ümumiyyətlə 24 apreldə Joseph Biden'ın məlum çıxışından sonra 907-ci düzəlişin hüquqi qüvvəsinin dayandırılması erməni lobbisinə də böyük bir zərbə vurdu və onların gözləmədiyi bir hadisə baş verdi. Amerika Birləşmiş Ştatları Cənubi Qafqazda öz varlığını qoruyub saxlamaq, eyni zamanda regiona təsir etmək nöqteyi nəzərdən müəyyən qədər balanslaşdırmış siyasət yürütmək istiqamətində addımlar atır. Qeyd edək ki, Sovetlər Birliyi dağılandan sonra Amerika Konqresi azadlığa dəstək aktı qəbul etdi. Bu sənəd bütün keçmiş müttəfiq respublikalara humanitar yardım məqsədi daşıyırdı. Lakin Azərbaycan bundan kənarda qaldı. 1992-ci ildə erməni lobbisinin nümayəndələrinin təsiri altında sənədə düzəliş qəbul edildi və Azərbaycanın adı siyahıdan çıxarıldı. Bununla da Amerika Birləşmiş Ştatları qəbul etdiyi 907-ci sənədə düzəliş etməklə Azərbaycana dövlət yardımını dayandırdı. Azərbaycan hökuməti sənədin ləğvini tələb etsə də istəyinə nail ola bilmədi. Lakin 2001-ci il sentyabrın 11-də Amerika Birləşmiş Ştatlarında məşhur əkiz güllələrinin vurulması ilə vəziyyət kökündən dəyişdi və düzəliş müvəqqəti olaraq donduruldu. Onu da əlavə edək ki, 1992-ci ildə 907-ci düzəlişin qəbul edilməsində Amerika Birləşmiş Ştatlarının hazırki prezidenti Joe Bidenin xüsusi fəallığı olmuşdu.